İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrov arasında telefon danışığı baş tutub. Bu barədə Axaraz Azərbaycan Xarici İşlər Nazirliyinə istinadən xəbər verir. Nazirlər regiondakı cari vəziyyət, üçtərəfli bəyanatların icrası ilə bağlı fikir mübadiləsi aparıblar. Bölgədəki son inkişafı nəzərdən keçirən tərəflər, o cümlədən 3+3 məsləhətləşmələr mexanizminin Moskvada baş tutan təsis görüşü. Habelə Azərbaycan və Ermənistan ictimaiyyətinin nümayəndələrinin Moskvada keçirilən görüşünə dair fikirlərini bölüşüblər. Tərəflər həmçinin iki tərəfli münasibətlər gündəliyinin aktual məsələlərini və qarşılıqlı maraq doğuran digər mövzuları müzakirə ediblər. Telefon danışığı zamanı nazirlər yeni münasibəti ilə təbriklərini bölüşüblər. Ermənistanın Flyoni Armeniya Hava Yolları şirkəti İravan-İstanbul-İravan marşrutu üzrə charter reysləri ilə bağlı Ermənistandan bir tərəfli qaydada icazə alıb. Bu barədə TASS məlumat yayıb, şirkətin nümayəndəsi Aram Ananyan bildirib ki, bir neçə gün əvvəl Flyoni Armeniya icazə ilə bağlı Ermənistan və Türkiyə aviasiya qurumlarına müraciət edib. İndi isə Türkiyənin icazəsini gözləyirik deyə Ananyan bildirib. Ermənistanın baş naziri Nikol Paşinyanın dekabrın 24-də keçirdiyi mətbuat konfransı və oradakı qeydləri Qarabağda yaşayan ermənilərin ciddi narahatlığına səbəb olub, onlarda ümidsizlik yaradıb. Bu barədə Raparaq qəzeti məlumat dərc edib. Qəzet qeyd edir ki, Nikol Paşinyanın onlayn mətbuat konfransını səsləndirdiyi fikirlərdən sonra Qarabağdakı ermənilər Ermənistanın onlardan imtina etməsindən narahatdırlar və düşünürlər ki, Nikol Paşinyan Qarabağ üçün danışıqlar prosesindən əl çəkməyə zəmin hazırlayır. Qarabağdan bizə bildirib ki, Nikol Paşinyanın mətbuat konfransından sonra mühacirət etmək niyyəti onların sayı kəskin artıb. Hətta Qarabağı heç vaxt tərk etməyəcəklərini deyənlər də indi getməyi düşünürlər. Onlar orada qalsalar belə ailələrini Qarabağdan çıxartmaq istəyirlər. Deyirlər ki, Paşinyan Qarabağı bir dəfəlik təslim etməyə qərarına gəlib. Belə olan halda Qarabağda qalan ermənilərin aqibətinin necə olacağı məlum deyil. Heç olmazsa uşaqlarımızı çıxardaq ki, xilas olsunlar deyə nəşr yazır. Qəzetin yazdığına görə Paşinyanın mətbuat konfransı və açıqlamaları Qarabağdakı separatçılar arasında münasibətlərə də təsir edib. Türkiyə və Ermənistan xüsusi nümayəndələrinin ilk görüşünün təxmini tarixi açıqlanıb, Yeni Sabah STR-yə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu məlumat verib. Dəqiq tarix hələ ki məlum deyil, lakin ilk görüşün yanvarda olması gözlənilir deyə Çavuşoğlu bildirib. 2020-ci ilin noyabrından bəri Rusiyanın rəsmən sülhməramlı sayılan hərbi kontingentinin 5 illik nəzarətində qalan Laçın rayonunun mərkəzində 1992-ci ildən bu yana qanunsuz məskunlaşmış ermənilər yeni il bayramı münasibəti ilə tədbir keçiriblər. Ermənistanın Panorama nəşrinin yazdığına görə Rusiya hərbiçilərinin təşkilatçılığı ilə keçirilən tədbirə Laçın şəhərində faktiki sülənməkdə davam edən 200-ə yaxın erməni qatılıb. Laçın dəhlizi deyilən əraziyə daxil olan Bu kəndindəki ermənilərdən də tədbirə qatılanılıb. Rusiya hərbiçiləri Erməni Xeyriyyə İttifaqı və Xankəndəki separatçı terrorçu rejimin Qanunsuz İlim və Təhsil Nazirliyi adından Laçındakı erməni uşaqlarına hədiyələr verilib. Laçının girişində yeni il küknarı qurulub və Rusiya bayrağı ilə yanaşı separatçı terrorçu rejimin əski parçası da asılıb. Laçında sülənən Artur Avitisyan erməni jurnalistlərinə açıqlamasında bildirib ki, Güya 2020-ci ilin 44 günlük savaşına da Laçın rayon mərkəzində 3000-ə yaxın erməni yaşayıb, indi isə yalnız 200-ü qalıb. Xatırladaq ki, 10 noyabr üç tərəfli razılaşmasından bəri keçən bir ildən çox müddətə Rusiyanın Müdafiə Nazirliyi bir neçə dəfə özünün rəsmi saytındakı Azərbaycan torpağındakı sülhməramlı kontingentinə aid bölmədə Laçın rayonunu Dağlıq Qarabağın Laçın rayonu kimi təqdim edib. Rusiya hərbiçiləri Laçın şəhəri və rayonunun Zabux kəndində qanunsuz məskunlaşmış halları yerli sakinlər adlandıraraq onlara yardım ediblər. Bu haqda Azərbaycan Xarici İşlər Nazirliyinə müraciət etsək də heç bir açıqlama və rəsmi reaksiya verilməyib.
Türkiyə düşmənimizdən mütəfiqimizə çevrilməyəcək, onu məhv etmək üçün mexanizmlər işə salmalıyıq. Bunu ermənipərəst Vladimir Solovyovun Rusiya 1 telekanalında yayınlanan Voskresni Veçer verilişində Semyon Bagdasarov deyib. Erməni əsilli Rusiyalı politoloq Semyon Bagdasarov tarixçi, yaxın şərq və Mərkəz Asiya ölkələrinin problemləri üzrə ekspertdir. O, Türkiyəni həmişə düşmən ölkə adlandırır. Türkiyənin NATO-dan çıxacağını iddia edənlərin hamısı yanıldı. Bu heç vaxt olmayacaq və Türkiyə düşmənimizdən mütəfiqimizə çevrilməyəcək. Biz sakitcə Türkiyəni daxildən məhv edəcək mexanizmləri işə sala bilərik deyə Bagdasarov erməni xislətini biruzə verib. Daha sonra o, liranın düşməsi ilə əlaqədar Türkiyəni məhv etmək üçün mümkün şəraitin yarandığını dilə gətirib. Türk düşməni Solovyovlar, Bagdasarovlar fürsətdən istifadə etməyə yaxşı bacarırlar axı. Ramzan Kadrovdan sonra Bagdasarov da Abdullah Öcalana heykəl qoymaqla Türkiyəyə cavab vermək lazım olduğunu çərənləyib. İnanın, indi hər şeyi məhv etmək üçün ideal şərait var. Lirənin düşməsi, əhalinin öz rəhbərinə inamsızlığı, PKK ilə bağlı problemlər. Niyə biz bu imkanlardan istifadə etmirik? Erdoğan Cövfər Dudayevə park açaraq bir daha üstümüzə don uzatdı. Bizim tərəfimizdən nə qəribə cavab gəldi. Diplomatik kanallarla ehimlar verməkdənsə, Moskvada Abdullah Öcalanın abidəsini açmağa açılışa PKK rəhbərliyini dəvət etmək lazım idi. Bəlkə burnumuzun suyunu axıtdığımız kifayətdir. Bagdasarovun arzusu ürəyində qalacaq. Çünki Türkiyə həmişə ayaqdadır. Lirənin düşməsi Türkiyəni yıxa bilməz. Türkün dizini yerə gətirmək baş tutan məsələ deyil. İrəvan və Ankara arasında əlaqələrin normallaşması regiondakı vəziyyətə müsbət təsir edəcək. Bu sözləri Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova deyib. Bu məsələyə tarixi aspektdən baxdıqda Rusiyanın bu yöndə etdikləri çox şey görsənəcək. Tərəflərin xüsusi nümayəndələr təyin etməsi məntiqli və məqbul addımdır. Rusiya vasitəçilik səylərini göstərməyə hazırdır, deyə Zaxarova bildirib. Fikrimcə törədilən terror aktlarının iki əsas səbəbi var. Birincisi odur ki, keçmiş Ələqanlı Qarabağ klanı və xarici xüsusi xidmət orqanları tərəfindən maliyyələşdirilən ünsürlər bölgədəki mövcud prosesin inkişafını və nəticədə sülhün əldə edilməsini əngəlləmək istəyirlər. Dünən baş verən hadisəni də bu çərçivədə qiymətləndirməyimiz daha doğrusu olar. Bu sözlərə Xaraz açıqlamasında Türkiyənin ölkəmizdəki keçmiş hərbi attaşesi General Yücel Karaus deyib. Digər bir səbəb isə Azərbaycan ərazisinə müvəqqəti yerləşdirilmiş Rus sülhməramlarının fəaliyyəti ilə bağlıdır. Rus sülhməramları öz vəzifələrini layiqincə yerinə yetirmir və baş verənlər göz yumulur. Nəticədə vəziyyət də gərginləşir. Məqsəd Rus sülhməramlarının bölgədə qalma müddətini uzatmaq, buraya başqa sülhməramlı misiyanın gətirilməsini əngəlləmək və həm Azərbaycanı, həm də Ermənistanı Rusiyadan asılı hala salmaqdır, deyə Karaus bildirib. Qeyd edək ki, dekabrın 29-u saat 16 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş 7 xırman adlanan ərazisində 1993-cü il təvəllüdlü Bakı şəhər sakini Anar Məhəmmədoğlu Rəhimli erməni separatçılarının açdıqları atəş nəticəsində yaralanıb. Cənubi Qafqaz regionunda hökm sürən hərbi siyasi gərginlik bitməyib. Hətta müxtəlif proseslərlə bağlı qaranlıq məsələlərin sayı da çoxalıb. Bunun əsas səbəbi Qarabağda törədilən üstü örtülü hadisələr, Ermənistan-Türkiyə münasibətlərində baş verən sirli dəyişiklik, həmçinin Türkiyə və Azərbaycan hakimiyyətinin regionda öz təsirlərini gücləndirmək məqsədi ilə atdığı addımlardır. Bunu onlayn erməni mətbuatı Nevsəmə müsahibəsində Rusiyalı politoloq Andrey Areşev deyib. Areşevin fikrincə hazırda regiondakı proseslər sabit vəziyyətdə deyil və 2022-ci il ərzində də belə davam edəcək. Tərəflərin bölgədə sabit vəziyyət yaratmaq üçün diplomatik platformalar formalaşdırma cəhətlərinə baxmayaraq, bizi olduqca münaqişəli günlər gözləyir. Çatışmazlıqlar həm dövlətlərarası, həm də daxili xarakter daşıyacaq.
Ekspert Paşinyanın verdiği bəyanatların bir mənalı qarşılanmadığını, rəsmi Bakının Qarabağ Azərbaycandan kənarda mövcud ola bilməz argumenti kimi nüansları xatırladaraq qeyd edib ki, Ermənistan-Türkiyə münasibətlərinin normallaşması da Ermənistanda müxtəlif qruplar tərəfindən qəzəblə qarşılanacaq. Ankaranın şərtləri ilə Ermənistan-Türkiyə münasibətlərinin normallaşması prosesi ölkədə miqyassız gərginliklərə səbəb olacaq. Lakin Türkiyənin Rusiya və İranla münasibətləri düzgün istiqamətdə irəliləməsə belə, bölgədəki problemlərin həlli üçün vacib addımlar atılacaq. Biz Rusiyanın siyasi diplomatik səylərini də bura daxil etməliyik, çünki Rusiya radikal hərbi sinarlərdən qaçmaq üçün imkanlar yaradacaq. Andrey Arışev ABŞ-ın Qafqazdakı rolundan bəhs edərkən bildirib ki, Ermənistanın Türkiyə ilə münasibətlərinin normallaşmasında Amerikadakı bəzi müəyyən dairələrin maraqları var. Azərbaycanın daha çox Gürcüstan və Türkiyə ilə müsbət münasibətlərinin olduğuna baxmayaraq, Türkiyə-Ermənistanın da daxil olduğu geosiyasi məkanın formalaşmasında maraqlıdır. Düşünürəm ki, Türkiyənin istifadə etməyə çalışdığı indiki Ermənistan hakimiyyəti ilə bunu etmək daha asandır. 2022-ci ilin ilk aylarında bölgədə kifayət qədər maraqlı dinamik olacaq. Hazır ki, Ermənistan hakimiyyətinin xarici siyasətdə yenidən qurma məqsədilə atdığı addımlar nəzərə çarpacaq dərəcədədir. Rusiyalı ekspertin sözlərinə görə, Ermənistan-Türkiyə münasibətlərinin normallaşacağı təqdirdə növbəti addım Gümrüdə yerləşən Rusiya bazasına və ümumilikdə Rusiyanın hərbi mövcudluğuna diqqətin artırılması olacaq. Bu baxımdan Ermənistan hakimiyyətinə istədiklərinə qərar verməlidir ya təhlükəsizlik sahəsində Rusiya ilə keçmiş münasibətləri təkrar bərpa etməli, ya da demoqrafik, siyasi və hərbi xərclərlə bağlı Türkiyə vilayətinə çevrilməlidir. Moskva dəyişən vəziyyətə uyğun hərəkət edəcək. Çünki bizim prioritetimiz regionda sülhü qurmaq və hərbi aktivliyin qarşısını əlimizdən gələn qədər almaqdır, deyə Andrey Arışev bildirib. O, müsahibəsini Paşinyan xaricdən ciddi səviyyədə dəstək alır və partiyasına çox yüksək məbləğdə pullar xərclənir. 2021-ci il göstərdi ki, onun partiyasının arxasında siyasi texnologlar komandası dayanır və hakimiyyəti uzun müddət olacaq sözləri ilə yekunlaşdırıb.